2025-ci ili gözləməyin mənası yoxdur və nəzərə alsaq ki, 2024-cü ildə bir çox dövlətlərdə elə seçkilər olacaq, Rusiyada seçkilər olacaq, Avropa İttifaqında parlament seçkiləridir, Birləşmiş Ştatlarda noyabr ayının 5-də seçkilərdir, Tayvanda seçkilərdir. Yəni bir seçkilər ilidir və onun yaratdığı geosiyasi reallıqları da mən o məsələnin vaxtın azlığından çox dərinə getmək istəmirəm. Təbii ki, bu seçkilərin də yaratdığı özünə məxsus reallıqlar var və belə olan vəziyyətdə 2024-cü ilin fevralın 7-sində seçkilərin kesilməsi daha məqsədə uyğundur. Çox sağ olun Elman müəllim, ancaq hansısa ölkələrdə bu prezident seçkilərinin keçirilməyi bizim 24-cü ildə keçiriləcək seçkilərə nə dəxli var?